Xırdalan şəhərinin mərkəzində Kristal bir yaşayış kompleksində ümumi sahəsi 82 kvadrat təşkil edən bütün əşya ilə birlikdə kupçalı mənzilimiz satışa çıxıb. Qonaq otağından çəkişə başladı. Bütün əşya ilə birlikdə satılır. Alır rahatlıqla 500-550 manata kirayə verə bilərsiniz. Kondisioner və kombisi mövcuddur. Parka baxan binada, əziz dostlar. Yeni tikili 14 mərtəbəli binanın ikinci mərtəbəsində əsas giriş qapısına daxil olduqda burada ümumi sanuzellər ayrı-ayrılıqdadır. Sanitar qovşağı. Burada geniş belə bir mətbəx hissəsi. Bütün əşya ilə birlikdə satılır. İki eyvanı var. Evin isitmə sistemi kombidir. Plastik pəncərə ilə bağlanıb eyvan. Əziz dostlar, kupçalıdır. Qeydiyyatda heç kim yoxdur. İpotekaya yararlıdır. Belə bir dəhliz hissəsi. Burada qardırob şkafı yığılıb. Sanuzeli, duş kabini ilə təchiz olunub. Yataq otaqlarından birincisi. Bütün əşya ilə birlikdə satılır. Bir daha qeyd edirəm, qanuni 3 otaqlıdır. Burada isə digər yataq otağı. Bu otaqdan da eyvana çıxış var. Mənzilin baxışı parka da, əziz dostlar. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Real müştəriyə baxdıqdan sonra endirim nəzərdə tutulub. Ətraflı nömrə ilə əlaqə saxlayın. İki sürətli lift və yeraltı dayanacaq var. İkinci mərtəbədədir. Bu günlük bu qədər.